İnsert tabımızda Smart Art əmriyle devam edelim. Biz daha derslerimizin başında öğrenmiştik ki redaktörlerde üç tür ümumiyyətlə siyah növü mövzudur. Sıralı, sırasız ve açıklama. Lakin demiştik ki PowerPoint bunlardan sadece ikisini qəbul edir. Bu sıralı, dilimizi değişək. Sıralı ve sırasız. Home tabından gəlsək, başda görə bilərik sırasız siyahıların necə istifadə olunduğunu və sıralı siyahın necə istifadə olunduğunu. Yəni bunları göstərək. İşarələr biraz Word-dən fərqlənə amma bunlar heç bir rol oynamır. Bu növlər əsasən verəcəyimiz dizaynlardan asılı olaraq dəyişə bilər. Yəni burada Word-dəki bir-birləri arasında fərq yoxdur. Sadəcə biz həmişə demişdik ki, boş dairə ilə dolu dairə arasında tek bir fərq var. Boş dairə sizə seçim haqqı verir. Və eyni şəkildə sıralı siyahı. Yəni fərz eləyək ki, bu sıralı siyahıdır. Deyə bilərsiniz ki, bəs Smart Art'ın açıqlama ilə nə əlaqəsi vardı? Smart Art ümumiyyətcə bizim siyahıları daha belə deyək, görünüşlü dizaynlı şəkildə vermək üçün istifadə etdiyimiz hazırlanmış bir şablondur. Figurlardan ibarət şablon. Məlumatınızı seçirsiniz, Smart Art'ı aktivləşdirirsiniz. Burada gördüğünüz kimi Smart Art'ların kategoriyaları var. Yani sizin yazdığınız məlumata əsasən istədiyinizi seçə bilərsiniz. Buradan baxırsınız, sizə hansı uyğundur və yaxud da görünüş olaraq, mövzu olaraq, xoşunuza gəlinməsi olaraq. Burada bir tərəzi şəkli gördüm. Mən bunu seçirəm. Görək necə göstərir. Aha. Bizim verdiğimiz məlumat baxın qıraqda qaldı. Bu yenidən gəldi. Bu demək istəyir ki, bu Smart Art'ın daxilinə daha çox məlumat daxil olunmalıdır. Məsələn, gəlin buraya yazaq sıralı. Buraya yazaq sırasız. Sıralı növləri hansılara aiddir? Ədədlər. Bir də fərz eləyək ki, işarələr. Sırasıza aiddir boş dairə. Buradan bunu seçək. Kutu içində işarə yaxşı düşə bilmədim. Bunları simvoldan əlavə edə bilərik. Yəni görə simvolda hazır çıxırmı? Tapdıq. Boş dairə əlavə etdik. Dolu dairə əlavə edə bilirik. Belki bunlardan devam edək. Fərz eləyək ki, biz Smart Art'ımıza figurlar saldıq. Burada fərz eləyək ki, bir işarə var, ulduz işarəsi olsun. Bunlar sırasız aid olsun. Baxın, belə bir izah vermək üçün istifadə olunan kateqoriyadır. Buradan textbox əmrini silirəm. Sadəcə meydana Smart Art qalsın. Smart Art'ın biz daxilində olduqda bizə iki panel gəlir. Smart Art Design, yəni Smart Art'ın dizaynı və formatı. Smart Art dizayna girdikdə sizi belə şablonlar qarşılayır. Deyir, sənin yazdığın məlumat, hazırladığın siyahı, bax, bu şəkildə də deyir, yerləşdirilə bilər. Yəni, bu şəkildə də deyir, yerləşdirilə bilər. Bunu təbii ki, istədiyimiz kimi seçə bilərik. Heç əvvəlcə bunu seçmişik, dəyişdirməyə də bilərik. Bunlar bizim tam olaraq əyləncə üçün istifadə etdiyimiz, əyləncə deməyək də dizayn belə izləyəni özümüzə heyran buraxacağımız, diqqəti mərkəzə, yəni ekrana, monitora cəlb edəcəyimiz işarələrdən, simvollardan biridir. Bunlar arasındakı əlaqələrdə artıq özünüz seçim olaraq baxa bilərsiniz. Qalsın bu şəkildə. Məsələn, əgər yığdığınız slayd bir fizikaya, riyaziyyata, kimyaya da aid ola bilər. Yəni belə texniki fənlərə aiddirsə, bu simvollar məsələn çox əyləncəli görsənə bilər. Bilirəm, çox vaxt universitet həyatında bunları istifadə edirik. Məsələn, elektrik oxuyan biri belə açarları istifadə edə bilər. Deyə bilərsiniz, elektriklə əlaqəsi yoxdur, xeyri var. Yəni demək olar, bəli, saatların hissini falan daha çox nümayiş etdirir, amma saat düzəldilməsi ixtisası olmadığına görə maşın mühəndisliyi, yerüstü nəqliyyat falan bu daha uyğun gəlir. Azalma, çoxalma, statistika, məsələn, coğrafi sahələrdə bu üsullar daha yaxşıdır. Yəni bunlar tamamilə sizin xəyal dünyanıza qalır. Yazdığınız məlumatı oxuyursunuz, buradan da dizaynlarınıza baxırsınız, xoşunuza gələni seçirsiniz. Sağ tərəfdə sizə hazır dizaynlar gəlir.
3D görünüşləri. Deyir, istəsəz bu şəkildə sala bilərik. Və hazır renk seçimləri gəlir. Deyir, standart olaraq renk budur, amma istəsən bunlarla da dəyişdirə bilərik. Bu da yenə sizin istəyinizə bağlıdır. Daha sonra gəlirik format panelinə. Bundan əvvəlki dərsimizdə fiqurlar başlığını tam şəkildə izah eləmişik. Baxın, orada bu tamın eynisi nöqtə və vergül nə qədər izah olunub. Burada sadəcə qısa özət verirəm. Ona girib baxın, əgər baxmayıbsınızsa. Seçdiyiniz xananı seçib, istədiyiniz belə deyək, qutunu seçib sahəni hazır renk verə bilirsiniz. Daxili rənglərini dəyişdirə bilirsiniz. Şəkil qoymaqla, qələmlə əldə etməklə, qradiyent renk qarışığı hazırlamaqla, hazır şablon istifadə etməklə eyni şəkildə kənar sərhədlərini verə bilirsiniz. Parıltı, işıqlıq, güclü effekti, görünürlük faizi, 3D modelləşdirmə. Buna da bevellik bilirsiniz necə? Səviyyə deyirlər, qatılıq. Baxın, bunun modelləşdirmə terminidir. Bunu bilmirəm tam olaraq siz necə tərcümə edə bilirsiniz. Qalınlıq, hündürlük deyə bilərik. Bu tip görünüş şəkillərinin verilə bilməyidir. Sağ tərəfdəki sahə isə baxın, burada yazılıb word art. Yəni artıq söhbət sözlərdən gedir. Yəni xananın daxilinə yazdığınız məlumatlar. Məsələn, artıq sıralı oldu mavi rəng, sırasız oldu qırmızı rəng. Bunları kateqoriyaya böldük. Bunu istədiyimiz kimi dəyişdirə də bilərik. Yenə rəng salları, seçim salları, rəng qarışığı, hazır belə deyək, şablonlar, istənilən bir şəkil və yaxud da hazır sadəcə rənglər, eyni şəkildə arxa fonu və yenə yazılar üçün verilən bəzi görünüşlər var. Burada sadəcə yazılarla fiqurlar arasında transform əmri, transform quruluşdur. Quruluş keçid əmri, bu əmr animasiya ilə birlikdə işləyir. Animasiya dərsində qabağımızdakı dərslərdə keçəcəyik. Transform əmri daha çox animasiya ilə işləyir. Yəni siz bu şəkilə basırsınız, animasiya verdikdə bu hərəkətə falan gəlir. Belə daha, belə deyək, yaradıcı olur. Hazır oxunuşları istifadə edə bilərsiniz. Sağ tərəfdə də ölçüləri var. Fırlanma dərəcəsi, istiqamət ilə düzülməsi. Baxın, istiqamətlə düzülməsi onsuz da işləmir. Niyə? Çünki bu bir smart artdır, bu bir qayda üzərində algoritmləşib, yəni qurulmuş bir sahədir. Bunu siz istəsəz də dəyişdirə bilməzsiniz. Qrup əmrini seçə bilməzsiniz. Bu onsuz da belə deyək, smart artdır, öz qrup şəklində işləyir. Eyni şəkildə də çevrilmələri var. Sağa, sola və baş aşağı düzgün olaraq çevrilə bilər. Smart art məlumatı bu qədər. Insertdə daha sonra sizi qarşılayır diaqram. Diaqram anlayışını Word proqramında da daha ətraflı keçmişik. Hətta o dərsin adı da elə diaqram dərsidir. Girib orada da baxa bilərsiniz. Burada biraz sadə keçirik. Əslində sadə keçmirik, sadəcə orada da var və dərslər izah etmişik. Əvvəlcə sizə gələn diaqram modellərindən biri seçirsiniz. Diaqram modelini seçsin, nəyə diqqət edirsiniz? İlkin olaraq diqqət edirsiniz oxunaqlığına, yəni diaqramın oxuna bilməsinə. Hər kəsin riyaziyyatı yaxşı olmaya bilər, hər kəsin fizikası yaxşı olmaya bilər, yəni diaqramdan tam anlamaya bilər, ədəd oxundan falan. Bu səbəbdən ümumiyyətlə siz sahənizə daha çox çalışın, nəzərinizdə saxlayın. Əgər sizin sahəniz çox qarışıq, fizika, riyaziyyat, mühəndislik kimi bir ixtisas deyilsə, çox qarışıq diaqramlara gedib özünüzü və qarşınızdakını yormağınıza heç ehtiyac yoxdur. Və fərz eləsək ki, bu təqdimatı siz başqalarına təqdim edib onları göstərirsiniz, bu halda da daha çox. Word tabında sütunları izah etmişdik. Gəlin burada da dairəvi diaqram izah edək. Baxın, bu şəkildə görünüşləri var. Bunlardan birini deyir seçə bilərsiniz. Biz seçək bunu. Ya da gəlin birincini seçək. Hazır şablon gəlir. Əvvəlcə sizə hazır bir diaqram gəlir. Müəyyən bir nümunə əsasında belə deyək, cədvəl açılıb. Nə etdirək? Gəlin şirkətlərə məhsul satdırıq. Hər zaman etdiyimiz kimi. Bura bir şirkət yazaq. Məsələn, bura Azərsu olsun. Azərqaz olsun. Azər Işıq olsun. Başqa nə var? Ağlıma gəlmək üçün orada hava yazın. Fərz eləyək ki, bizim aylıq ödənişimiz bu şirkətlərədir. Gəlin bura biz ayda ödəyək. Məsələn, 15 manat. Qaza ödəyək. 85 manat. İşıq üçün bir büdcə ayıraq.
65 manat. Hava üçün aylıq 80 manat. Bunlar təbii ki, random verdiyimiz rəqəmlərdir. Suyun pulu çox ucuz gəldi bizə. Biraz artıraq 45 olsun onu. Baxın, burada siz hər zaman nəyə diqqət edirməlisiniz? Sətir və sütunun oxunuşuna. Baxın, cədvəlin adı nədir? Burada yazılıb Sale sözü. Mən bunu dəyişib etmək istəyirəm. Ödənişlər. Çünki bizim yazdığımız məlumatlar daha çox ödənişlər əsaslanır. Burada ödənişlər mövcuddur. Daha sonra aşağı düşürük. Bizim yazdığımız sətirlərin, yəni şirkətlərin adlarıdır. Buradan başa düşməliyik ki, daxilinə yazdığımız məlumatlar sətir adları ilə xarakterize olunur. Daxilindəki məlumatlar isə necə hesablanır? Baxın, bunun daxili faizilə hesablanır. Bunun hesablanması üçün də nə edirlər? Bizim ümumi verdiyimiz məhsul var. Baxın. Bu məhsulların hər birini cəmləyirlər. Məhsulun hər birini cəmləyirlər. Aldıqları 275 belə deyək, ədədinin 45, daha doğrusu 45 ədədi 275-in nə qədəridirsə, onun uyğun bir faiz çıxardırlar. Yəni bildiyiniz faiz hesablama dəyəri ilə buradakı rəng alınır. Bunu söndürək. Excel. Diaqramımıza gəldikdə bizi iki sahə qarşılayır. Birinci gəlir diaqram dizaynı. Sol tərəfdə baxın, bizə yenə hazır rənglər gəlir. Burada hazır modeller gəlir. Yəni bunlardan birini seçə bilərsiniz deyə. Baxın, burada faiz göstəricisi var. Demişdik, faizləri hesablayır. Deməli, 275-in ümumiliklə 16%-ni Azərsuya ödəmişik. 275-in 24%-i Azərishiqa, 29-u qaza, 31-i isə havaya. Bu şəkildə planlaşdırılıb. Yəni bunlar bunun görünüşünün dəyişikliyidir. Bu faiz görünməyə də bilər. İlkin halda gördük ki, faiz görünmürdü. Biz aktivləşdirdikdən sonra geri qayıtdı. Yəni bizim istəyib istəmədiyimiz oyun olaraq dəyişə bilər, məcburi deyil. Mən bunu yazdım, gördüm ki, səhv yazmışam. Necə səhv yazdığımı gördüm. Baxıram ki, Azərsuya mən bu qədər az pul ödəmiş ola bilmərəm. Fərz edirəm ki. O halda gəlirəm, baxın burada Edit Data adlı bir panel var. Biz bunu basdıqda bizim Excel panelimiz yenidən geri qayıdır. Baxıram ki, bəli. Nəyə? Suya az ödəmişdim. Bunu düzəldib eləyirəm. 65. Fərz edək ki. Yəni istədiyiniz zaman Excel sənədindən dəyişiklik etmək üçün Edit Data əmrini istifadə edirsiniz. Daha sonra sağ tərəfdə Change Chart Type adlı bir funksiya var. Yəni diaqram tipinin dəyişdirilməsi. Bu məcburi deyil. Bu belə deyək, sizə seçim olaraq təqdim olunmuşdur. Əvvəlcə məlumatları yazmışıq dairədə. Ola bilər ki, biz dəyişdirmək istəyirik. Biz istəyirik ki, histoqram şəklində gəlsin. Və yaxud da bu yaxşı görünmür. Gəlin bunu götürək. Radar panelində diaqramla zaten izah elədik. Baxın, biraz kənardan görünüş olaraq belə qarışıq ola bilir. Sadəcə bunun üçün biraz məntiqi daha çox işlətmək lazımdır. Siz mərkəzdəsiz, əlinizə qoyursunuz mərkəzə və biz gedirik, baxın, burada yazılan xətt var. Bu xətt deməli 65 dərəcəni təyin edir, 65 ədədini. Amma oradan biraz böyükdəyik. Yəni bu kimi ölçülərlə göstərir. Amma bunu dediyim kimi oxumaq artıq çətin vəziyyətə gəlir. Yəni hər kəs bu şəkildə diaqramı rahatlıqla oxuya bilməz. Bu da sizin iş yerinizin keyfiyyətini azaldır. Fərz edin ki, kimsə gəlib sizə nəyisə izah edir, amma heç bir şey başa düşmürsünüz. Ekrana baxırsınız, heç bir şey görmürsünüz. Adam onsuz da mürəkkəb danışır, aydın izah eləmir. Bu səbəbdən belə halları nəzərə almalısınız. Daha sonra gəlirik formata. Bayaqdan dediklərimizin eynisidir. Sahəni seçirsiniz. Rənglərini, dizaynlarını dəyişdirə bilirsiniz və yazını seçib yazının məlumatlarını dəyişdirə bilirsiniz. Diaqram məlumatı da bu qədər. Insert tabımızın link paneli ilə devam edəcəyik.